Salam, necəsiz? Bugün sizə balıq hazırlayıram. Belə bir balıq almışıq mağazindən. Balığı yuyub, duz, istiot, sərkök, paprika və turşu əlavə edib yaxşıca qarışdırırıq. Balığı qəşəng bastırma etdim. İndi isə soyuducuda gözlədirik. Air fryerdə balıqlarımızı qızardırırıq. Kartofları dairəvi formada doğradım. Duz, istiot, paprika, turşu biraz əlavə edib qarışdırırıq. Air fryerdə qızardırıq. Balığımız hazırdır. Air fryerdə balıqlarımız gözəl qızardı. Arxasıca kartofları dairəvi formada qızartdım. Sonra üzərinə kartofların soğan doğrayıb, xırda göy soğan doğradım, əlavə etdim. Balıqların da üzərinə qırmızı soğan kimdə varsa əlavə edə bilər. Hazırlayan hər kəsə nuş olsun.